Artıq Cənub zonası yaşıllıqların məhv olunmasına görə birinci yerdədir. Azərinfonun məlumatına görə Masallı ərazisində Stalinin göstərişi ilə salınan meşə zolağı qaynaqca sexinə çevrilib. Ərazidə olan bütün ağaclar Masallı rayonunun Təzə Alvadı kənd sakini Mikail tərəfindən məhv edilib. Yerində isə əsaslı tikintilər salınıb. Bir sözlə, ərazi cəhənnəmi xatırladır. Bu işin başında bir saylı regional ekologiya idarəsinin rəisi Ceyhun Hüseynovla onun qara kassası kimi tanınan Talib Kərimovun durduğu bildirilir. Mikailin bir oğlu da ekologiya nazirliyinin yanında olan Lənkəran Nəqliyyat İdarəsində sürücü kimi çalışır deyə məlumatda qeyd olunur. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.